Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 19 iyun 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Taleyə yüklü məsələlərin həlli üçün perspektivli təqvimdir. Taleyə yüklü deyəndə, yəni daha qlobal, uzun müddətdən bəri düşündüyünüz, yəni beyninizdə, düşüncələrinizdə, ətrafınızda müzakirə etdiyiniz məsələlərdir ki, həm də o taleyə yüklü ona görə deyirlər ki, yəni taleyimi dəyişə bilən, həyatımı müsbətə doğru dəyişə bilən, uzun müddət içimdə qaynayan, içimdə narahatçılıq yaradan arzularımın həyata keçməsi kimi nəzərdə tutulur. Yəni, taleyə yüklü məsələlərin həlli üçün perspektivli təqvimdir. Mövcud problemlərinizi aradan qaldırmaq üçün əhəmiyyət kəsb edən hər bir kəslə, bütün adamlarla görüşün. Siz çəkinmək lazım deyil, siz qoçsuz. Cəsarətli olun. Bəzən şansdan istifadə eləmirik, müəyyən adamlarla, müəyyən sözlər demirik, sonra da bir il, iki il deyirik, gələk, bax, o vaxt deyərdim, neyini yərdim. Amma birbaşa deyin, yox desə də, uzağı deyəcək alınmadı. Əsas odur ki, o məsələ nöqtə qoyursan ki, alınmadı, bu məsələ bitdi, o deyir, qabağına bir quş qoyursan. Bunu elədin, keçirsən B variantına, C variantına və digər variantlara. Amma müəmmalı qalır, gərək o vaxt deyəydim. Bəlkə də desəm, belə olardı. Başlayırıq olmayan bir şeydən içimizi yeməyə. Məsuliyyətsizlik etməyin yazılıb. Dediyimə təsdiq kimidir bu. Buğa bürcü. Bugün istirahətə tamamilə ara verməli, işgüzarlığınızı artırmalısınız. Yeni işlərə başlamaq haqqında sözləşmələr aparmaq olar. Sizdə də yeni bir etap başlayır, yeni bir dövran başlayır. Mütləqdir ki, onu eləyəsiniz. Xüsusən də qarşıdan xərçəng bürcü gəlir. Xərçəng bürcündə siz özünüzü daha rahat hiss edirsiniz. 1-2 gün qalıb, o barədə ayrıca məlumat verəcək. Yəni, indidən artıq o məsələlərə hazırlıqlı olmalısınız. Bu addım böyük perspektivlərdən xəbər verir. Bunu da zatən izah elədim. Əkizlər bürcü, iştirakçısı olduğunuz prosesləri gərginləşdirməyin. Qanqaraldan işlərə meyil etməsəniz, hörmətiniz artacaq. Günün ikinci yarısını bütünlüklə maliyyə məsələlərinin həllinə həsr edin. Yəni, ümumiyyətlə, proseslər indiki dövrdə Azərbaycanda o qədər həssasdır ki, gərək o cızıq var, xət var, bəlli çərçivə var, gərək oradan çıxmayasan. Çünki nə qədər haqlı olsan da bəzən görsən adamı vururlar. Amma şəraitə uyğun müdrik addım atsanız görərsiniz ki, nəticə xeyir olur. Demirəm ki, məsələn, əyilin, yəni bizim xarakterimizdə olmadığı kimi hər kəs onu arzulur ki, zalimin zülmünə hətta etiraz eləmək də lazımdır. Amma bəzən görsən ki, burada susmaq olar. Burada o necə deyərlər elə arasında yola vermək olar. Amma bəzən görsən kimsə dirəniş göstərir, axırda da iflas oluyur. Xərçəng bürcü. Daxili süslüyünüz təxminən saat 14-ə qədər davam edə bilər, yəni günorta saat 2-yə qədər. Bu səbəbdən bəzi məsələlərdə ehtiyatlı olmalısınız. Bəzi ona görə deyirəm ki, hər kəsin bir məsələsi ola bilər. Konkret məsələn, xərçəng bürcündə hamısında eyni şey deyil. Biri pulla bağlı ola bilər, biri səhhətlə bağlı ola bilər, biri işinə, biri nə bilim, təmir tikinti ilə, alqı-satqı ilə, səfərlə. Ona görə yəni bəzi məsələlərdə ehtiyatlı olması, yəni gündəmdə qarşınızda hansı məsələ varsa ondan gedir söhbət. Günortadan sonra nüfuzlu və etibarlı adamlarla görüşməyiniz vacibdir, yaxşı olar. Yəni elə bir şansınız varsa mütləq yararlanın. Şir bürcü müəmmalı bir tarixdir. Özünüzlə bağlı situasiyaları nəzarətdə saxlaya bilməyə bilərsiniz. Yaxşı olar ki, etibar etdiyiniz adamların rəyi ilə hesablaşasınız. İnanın ki, bu sizə, onlar sizə kömək edəcək. Çünki bugün sizə dəstək lazımdır. Elə proseslər var. Mən zaman-zaman bürcləri deyəndə, izah verəndə deyirəm ki, bəzən elə olaylar olur ki, bizim potensialımız, iç enerjimiz ona yetmir, çatmır. Həmən məqamda mən dərhal deyirəm ki, tək başına bir iş görməyin, mütləq kənardan məsləhət alın. Çünki adamın o gərginliyi, yükü o qədər çox olur ki, bəzən doğru qərar verə bilmir. Bəzən o işi hardan başlasın, necə başlasın, nə cür davam elətdirsin, onu bilmir. Ona görə də o işi daha yaxşı bilən, təcrübəli insanlardan, həm də biraz etibar elədiyiniz insanlardan məsləhət alırsınız və bu sonda sizi yaxşı bir müstəviyyə çıxarır. Qız bürcü. Daxili duyğularınızı tənzimləmək üçün fiziki işlərdən uzaq olun. Çünki insan fiziki cəhətdən işləyəndə
o düşünə bilmir, tam beyni işləmir o barədəki nəsə bir qərar versin, bir addım atsın, mövcud situasiyalardan, gərgin situasiyalardan çıxsın. Ona görə də daxili duyğularınızı tənzimləmək üçün fiziki işlərdən uzaq olmağınızı məsləhət görürük. Bugün ulduzlar məclislərdə iştirakınızdan da xəbər verir. İndi bu toyda, düğündə ola bilər, ya adicə bir 5-6 nəfərlik məclisdə ola bilər, yəni belə bir şeydən xəbər verir. Çalışın ki, imtina eləməyəsiniz, dəvətləri qəbul etmək sizə daha yaxşıdır. Özünüzü çox yormayın, yəni səhətinizə fikir verin. Elə ona görə də birinci cümlədə də var ki, fiziki işlərdən uzaq olun, yəqin o xroniki yorğunluğa görədir. Tərəzi bürcü, sürprizlərlə dolu bir təqvim yaşayacaqsınız. Kiçicik gərginlikləri nəzərə almasa, kiçicik gərginliklər həyatda olur, adi halda insan halıdır. Yəni, kiçicik gərginlikləri nəzərə almasaq, ətrafınızda cərəyan edən hər bir hadisə ürəyinizə olacaq. Maraqlı görüşlərinizdə, tanışlıqlarınızda mümkündür ki, bu görüş tanışlıqda yaxın gələcək üçün həyatınızda rol oynaya bilər. Baxır özünüzü necə aparmağınızdan, davranış səviyyənizdən. Əqrəb bürcü. Axşam saat 18-ə qədər, yəni 6-ya qədər nəzərdə tutduğunuz planları reallaşdırmaqda heç bir problemlə rastlaşmayacaqsınız. Yəni gün saat axşam 6-ya qədər, əslində səhər saat 10-dan axşam 6-ya qədər nəzərdə nə tutmuşsunuzsa onu həyata keçirmək üçün heç bir maniyə olmayacaq. Əsas odur, kənarda maniyə yoxsa insan özü səhv eləsə də eyb yox, bilir ki, öz səhvidir. Amma kənardan onun işinə mane olanda, ona badalaq gələndə görsən, insan əndişələnir, əsəbləşir, stres keçirir. Amma yəni sizə kənardan heç kim mane olmayacaq. Yəni axşam saat 6-ya qədər. Sonrakı saatlarda isə diqqətli olmaq vacibdir. Daha yaxşı olar ki, həmən zamanı, axşam saat 6-dan sonrakı zamanı evdə yaxud da sakit bir yerdə keçirəsiniz. Oxatan bürcü. Həqiqətə yaxın olan arzularla yaşayın. Daha doğrusu vurğunu düz vurmadım. Həqiqətə yaxın olan arzularla yaşayın. Paxıl və bədxah adamlara fikir verməyin. Belə adamlar həmişə olur. Bura cənnət deyil, həmişə deyirəm. Cənnət deyil. İblisdə yaşayır axı. İblisin də tərəfdarları var. Ona görə də mütləq ətrafda, bəzən uzaq olsun adamın ailəsinin içində də ola bilir beləsi. Qonşuda da ola bilir, qardaş bacıda da ola bilir. Yəni, belə adamlar həmişə var. O cür adamlar bizi kimi insanların inkişafına xidmət edir. O qədim türklərdə, göytürklərdə bir söz var idi ki, nə qədər güclü düşmənin olsa, sən də güclənirsən. Amma bəzən zəif düşmən olanda qarşısında deyir, deməli biz o qədər də heyf deyir, zəif düşməndir. Bir güclü, bir möhkəm, qəddar, sərt bir düşmən istəyirik ki, biz də güclənək. Çünki sərtə qarşı daha sərt, daha güclü planlar qurur adam, müqavimət planları fikirləşir. O baxımdan ki, yəni paxıl bədxah adam həmişə var. Yolla gedirsən, gözəl bir işığa baxırsan, hədəfə baxırsan ki, belə gedirəm, bir də görsən, kənardan kimsə nəsə bir söz deyir, biri paltarına laq eləyir, biri nəbi saçına laq eləyir, biri nəsə kim haqqındasa nəsə deyib ürəyi bulandırır. Zəif adam odur ki, dayanır və çönür, deyir, hə, nə deyirsən və hətta ondan söhbət eləyir. Peyğəmbərimiz deyirdi ki, həyat dünya ömrü, dünya həyatı keçirəcək bir körpüdür. Onun təmirinə vaxt itirməyin, tez ötüb keçin. Siz də onlara fikir verməyin, bu olacaq axı. Onda gərək təbiətə üsyan eləyək ki, niyə qanqal da var, lalə var, gül var və qanqal niyə çıxır, sonra o sarmaşıq çıxır ki, gülləri qurudur, sıxır, yəni doluyur özünə və onları məhv eləyir, qurudur, ağaçlara belə zərər vurur. Görsünüz, hətta təbiətin özündə belə heyvanlar, fauna, flora aləmində belə şeylər həmişə olurdu. İnsanda da olmalıdır, insanda daha fərqli, daha güclü olmalıdır. Ona görə kaş bunu biraz dərk eləyəsiniz, anlayasınız. Mən bütün müştərə aiddir bu dediklərim. Tək elə ki, cümlənin proqnoza baxmaq olmasın. Hə, əziz oxatanlar, bunu sizə xüsusi dedim. Gələcək işlərinizi indidən planlaşdırın. Proqnozun davamıdır. Yer gəmişkən bugün uzaq yola da çıxmaq olmaz. Oğlaq bürcün. Qarşınızda dayanan bu təqvim hamıdan çox sizin üçün uğurlu olmalıdır. Hamıdan deyəndə, yəni digər güclərə nəzərən onlardan daha çox sizin üçün uğurlu olmalıdır.
odur ki, vaxtınızı boşa verməyin. Şanslı vaxtda gərək oturmayasan, hərəkət edəsən. Nə mümkündür, nə aktiv variantlar var, hamısını gərək insan istifadə eləsin. Müxtəlif ünvanlara baş çəkməklə maddi və mənəvi rahatlıq qazana bilərsin. Yəni, alacağınız varsa alın, bir iş təklifi olubsa, yaxud da bir adam beyninizdə tutursunuz ki, bu o işi görə bilər, gedib baş çəkməlisiniz, soruşmalısınız. Ən azı qərarı bilmək üçün. Su tökən bürcü. Qarşınızda kifayət qədər uğurlu bir tarix durub. Xüsusilə nahara qədər, xüsusən də nahara qədər baş verəcək hər bir prosesdən yararlanmalısınız. Sizin də oğlaqda bütün gündür, amma sizdə gün ortaya qədər bu şanslar var, ondan gərək yararlanasınız. Çox istəyinizə çatacağınızı ulduzlar xəbər verir. Yalnız pulla bağlı riskli sövdələşmələrdən uzaq durmalısınız. Əgər elə bir plan varsa, təxirə salmalısınız. Balıqlar bürcü. Daxili gərginliyiniz demək olar ki, səngiyib sıfıra yaxınlaşır. Əvəzində isə başınıza yeni ideya və perspektivli fikirlər gəlməkdədir. Ona görə də aktiv olun, hərəkətdə olun, güvəndiyiniz, etibar etdiyiniz adamlarla məsləhətləşin. Yəni, o deyir, qıçımı qatlayıb oturmalıyam yerdə. Yəni, qıçınızı qatlamayın, ancaq hərəkət edin, nə vaxtsa bunun bəhrəsini görməyə əmin olun. Həlli mürəkkəb olan işlərə də girişməyin, amma pasivlik, yenə də burada da qeyd eləmişəm ki, sizə pasivlik yaraşmır. Bu günlərdə nə gücünüz var, hərəkətə keçin. Nə deyim, məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.